Salam, hər vaxtınız xeyir olsun. Bugün çox dadlı, mükəmməl almalı piroq resepti paylaşıram. Öncə xəmirini hazırlayıram. Xəmir üçün qaba 2 stəkan un əlavə edirəm. 1 stəkan manlı əlavə edib. Üzərinə 200 qram kərə yağı, yarım stəkan şəkər tozu əlavə edib bunları uma çalına gətirirəm. Umac artıq hazırdır. Üzərinə bir ədəd yumurta əlavə edib xəmiri yığıram. Xəmir çox bərk xəmir deyil. Gördüyünüz kimi ovalanan bir xəmirdir. Xəmir artıq hazırdır. 26 cm-lik kənara açılan bir qabın hər tərəfinə xəmiri yayıram. Xəmiri bu cür qabın hər tərəfinə yaydıqdan sonra xəmirin kənarının əyrilərini düzləşdirirəm. Bu hazır olduqdan sonra bir tərəfə qoyub içlik hazırlayıram. 500 qram kəsmiyin üzərinə 1 stəkan şəkər tozu, 250 qram xama, 2 ədəd yumurta, 3 xörək qaşığı qarğıdalı kraxmalı əlavə edib bunları tam həll olana qədər qarışdırıram. Artıq içlik hazırdır. Bunu da bir tərəfə qoyuram. Və keçirəm 4 ədəd orta boy almanı qabıqlı, qabığını soymadan nazik dilimlərə kəsirəm. Dilimlədiyim almanı xəmirin üzərinə əlavə edirəm. Almanın üzərindən kəsmikli içliyi əlavə edirəm. Qaşıqla biraz kənarlarını düzləşdirirəm, hər tərəfinə içlik çatsın. Öncədən isidilmiş 180 dərəcəli sobada 25-30 dəqiqə bişirirəm. Bişdi, artıq hazırdır. Qoyuram soysun. Soyduqdan sonra qabdan çıxardıram. Çox dadlı, yumşaq, dadına doyum olmayan bir piroq alındı. Bəyəndiyseniz siz de hazırlayın. Hazırlayacak olanlara önceden müşahidə olsun. Videomu beğenip kanalıma destek olmayı unutmayın. Sağ olun.